verildi və elə bir neçə gün bundan əvvəl Rihanna konserti olmuşdu həmin stadionda və bununla bağlı qazon o qədər də ideal vəziyyətdə deyil. Ona görə də ikinci arenadan hazırda Lille istifadə edir. Bu stadionda 17 min təxminə tamaşaçı tutulma malik bir arenadır. Bəli, belə bir arenada hal-hazırda Qəbələ öz sınağını verməkdədir və ümid eləyək ki, 3-cü təslimat mərhələsindən mübarizəyə başlayan Lille qarşı komandamız arzu olunan oyunu sərgiləməyi bacaracaq. İlk dəqiqələrdən etibarən müdafiə olunmağa çalışırıq. Rəşad Sadiqov. Müxtəlif klublara Spartak bu futbolçunu icarəyə verdi, amma yəni belə bir yaşda o artıq Spartaka gəlibsə hər halda deməli bu futbolçunun bacarığı istedadı var. Filip Ozoviç əlbəttə ki bunu Qəbələnin heyətində nümayiş etdirmə niyyətindədir. Uix'in ötürməsi, Dabo indi topu qəbul etdi. Dabo irəlidə təkli kimi ötürmə verəcək. Zenyo istiqamətli ötürmə, amma bir qədər bərk alınırdı ötürmə və qapıcı səhvə o verə bilərdi. Tamamilə razıyam. Bu epizodda arı ötürməsi istənilən səviyyədə alınmadı və Enyema son anda topa yiyələnməyə çalışsa da onun da müdaxiləsi yetərli olmadı. Kvekveskiri güclə zərbəli topu oyuna daxil edəcək. 13-cü dəqiqədir oyunda. Enyema qapı xəttində diqqətli olmağa çalışır. Artıq bir dəfə o müdafiəçi ilə anlaşmazlıq yaranmışdı və yetərincə kobud səhvə o vermişdi. Nika topu geri ötürdü. Ricardinho yenidən Kvekveskiri. Qapı qarşısına ötürmə verməyə lazımdır. Yerlə ötürmə Verdidub hesabçı. Verdidub ayda ildə bir dəfə gol vurur və bu golu Lille'in qapısına vurur. Doğrudan da çox adi bir vəziyyətdə Verdidub hesabçı qapı qarşısına ötürmə. İnanılmaz bir gol Qəbələ Fransada. Lille maçda 1-0 öndədir. Həqiqətən də Elnur, bütün demək olar ki, futbol mütəxəssislərinin bəlkə də bir çox digər otoritələrin fikirlərini yanıldan gol oldu bu gol və Qəbələ 1-0 hesabı ilə Lille qarşısında önə keçməyi bacardı. Kapitanımız Rəşad Sadiqov irəliyə oynuyor. Bagali Dabo, Uix top gözləyənlər sırasındadır. Uix ilə oynaya bilər. Hücum istiqamətini də dəyişmək olardı. Sağcantda artıq Zenyo hücuma qoşulur. O yaxında olan topu Rəşad Sadiqov ötürdü. Teo Uix cəmiyyət açasında haqlı oldu Uix. Uix qapı qarşısına ötürmə vermək olardı, amma o topu Enyaman deyəsən başı üzərindən tora göndərmək istəyirdi, alınmadı. Bir qədər əlverişli mövqedə komanda yoldaşı var idi. Uix həmin istiqamətə də ötürmə verə bilərdi. Gəlin bax, amma çətinliklə çatdı topa və burada bəlkə də ötürmə verə bilərdi. Edə bilmədi bunu Teo Uix. Amma Mirzəbəyev döyüşkar futbolçudur. Yəni nəzərə almaq lazım ki, o futbolu seçməsəydi %100 Yunan-Roma güləşi ilə məşğul ola bilərdi. Həm də Dağıstandan olduğunu əslən həmin zonda nəzərə alsaq. Bəli. Mirzəbəyev cəhdləri yaxşıdır, ancaq sənin də qeyd etdiyin kimi bu ötürmələr istənilən səviyyədə alınmalı. Dabo yaxşı oynadı. Zenyov qapıya zərbə və Enyama komandasını qolda xilasıdır Sergey Zenyov. İkinci gol vurma olardı. Bagali Dabo'dan əla ötürmə. Dabo maralıdır ki, Qəbələnin heyətində gol vurmasa da hələ ki, amma ən məsuldar ötürmə verən futbolçudur. UEFA Avropa Liqasında da ən məsuldar ötürmə verən futbolçular sırasında ön sıradadır bu oyuncu. Onu da qeyd edim ki, Elnur, son 6 qarşılaşmada Qəbələnin yalnız bir məğlubiyyəti var. 5 də qələbə qazanıb son qarşılaşmalarda. Birinci hissə yekunlaşır. Birinci hissədən sonra Qəbələ 1-0 hesabı ilə öndədir. Vitali Verdidub ekranlarınıza gəlir. 12-ci dəqiqədə bəs Kvekveskirin ötürməsindən sonra o hesabı açdı. Komandalar fasiləyə yollanırlar və Qəbələ Lille'də hələ ki minimal üstünlüyə malikdir. İkinci hissədə yenidən birgə olacaq və ikinci hissədə də komandamıza uğurlar arzulayırıq. Hələlik. Dabo Fransalı hücumçumuz topun gerisindədir. Onun zərbəsi ilə ikinci hissə start götürür. Rəşad Sadiqov istiqamətini ötürmə. Sadiqov irəliləməyə çalışır. Mərkəz xətti keçir, ancaq top rəqib futbolçularda qaldı. Mendes topa yiyələnib irəliləməyə çalışır. Rəşad Sadiqovdan pressing var, ancaq Benzia ikinci hissədə, ilk hissədə meydana mübarizəyə qoşulmuşdu. Və hal-hazırda da Amalfitano qapı önünə asma eləyir. Zenyov topu cərimə meydançasından uzaqlaşdırdı. Sadiqov və uzaqdan qapıya zərbə. Bezatoslu yaxşı oynadı. Toxundu bu topa Bezatoslu. Güclə zərbə olacaq. Zərbə vuran futbolçu isə səhv etməmsə Koşya idi. Bəli, baxırıq epizodun təkə yox. Bu Koşya deyildi, bu digər futbolçu idi. Deyəsən 9 nömrəli oyuncu Benzia hər halda qapıya zərbə vurdu. Meydan sonradan daxil olmuş futbolçu. Ümumiyyətlə ilk hissədə arası 24-cü dəqiqədə bu futbolçu meydana daxil oldu və o meydana çıxdıqdan sonra Lille'in hücumlarının kəsəri xeyli artmağa başladı. İkinci hissədə də belə görünür ki, bu futbolçu əsas Lille'in oyunu quran futbolçularından biri olacaq. Sağ cəhətdə cərimə meydançasında bir təhlükəli ötürmə və top qapı dibində deyil. Amma təkər zərbə top qapıdadır. Hesab bərabərləşir. Çox təəssüf. Qapı dilindən qayıtdı top. Əlbəttə ki, burada Bezatoslu bacardığını etmişdi. Onun artıq bir şey yox idi. Amalfitano cərimə meydançasına ötürməsi. Bezatoslu və budur top. Qapı dilindən qayıdan top.
Mendes tərəfindən. Bəli. Mendes hesabı bərabərləşdirir. Hücum təhlükəli alına bilər. Sağ cana ötürüldü top. Lopez cəlmədə cəza daxil. Lopez'in zərbəsi və Son anda Stankovic. Top geri qayıtdı. İndi isə Dabo top ələ keçirdi. Dabo yanında UX var və artıq biz 3 nəfərlə hücuma atılırıq. Ozovic də gəlir. Dabo'nun ötürməsi Teo X-ə, amma Teo X topu saxlaya bilmədi. Korşia topu qazanır. Əks hücuma çıxır Lille. Yaxətən Qəbələ futbolçular topu oyuna daxil etdilər. Sadigov irəli vurur topu. İrəlidə yalnız UX və Dabo var idi. Kvekveskiri. Rəşad top gözləyənlər sırasındadır. Kvekveskiri rəqibindən yaxşı sıyrıldı. Ötürməni edir. İleriye doğru. Çok yaxşı ötürmə verdi Bostoniya və Ricardinho hücuma qoşdu. Ricardinho sol cəhətə topa nəzarət edir. Cəlməyə də açasa Ricardinho'nun ötürməsi. Teo X və top qapının üstündən keçir. Bu ikinci hissədə yaratdığımız ilk təhlükəli vəziyyət idi. Ricardinho'nun ötürməsi və Teo X'in başla zərbəsi, amma bir qədər dəqiq olmur. Palmieri topu qəbul etdi və indi geriyə qayıtmaq lazımdır. Mirzəbəyev burada mövqe səhvini yol verib. Lille'nin hücumu təhlükəli alına bilər. Qapı qarşısına ötürmə. Lopez təkrar zərbə və top qapıda.